Dünya Mədəni İctimaiyyəti hər il mayın 18-ini Beynəlxalq Muzey Günü kimi qeyd edir. Lənkəranda da 18 may Beynəlxalq Muzey Günü ilə əlaqədar məktəblilər Xan Sarayı kimi tanınan rayon tarix diyarşünaslıq muzeyini ziyarət ediblər. Lənkəran şəhər 5 saylı orta məktəbin müəlliməsi Südabə Hüseynova dünyadakı məşhur muzeylərin əksəriyyətində olub. Onun muzeyləri olan böyük marağı və sevgisi şagirdlərinə də sirayət edib. Şagirdlərinə muzeylərin mənəvi dəyərləri özündə toplayan, qoruyan və təbliğ edən müəssisələr olması fikrini aşılamaqla onların milli mənəvi tərbiyəsinə öz töhfəsini verib. Öz xalqımızın tarixini, xalqımızın qədim xalq olduğunu uşaqlarımıza göstərmək üçün, sübut eləmək üçün onları vaxtaşırı bu muzeyə gətirirəm. Beynəlxalq Muzeylər Günündə də müəllimləri ilə birgə bir daha keçmişimizə səyahət edən məktəblilər təəssüratlarını bölüşdülər. Lənkəranda olan qədim xalçaların, görünüşlərin, taxtaların və Lənkəranda olan qədim evlərin görünüşünü də gördük, onlarla tanış olduq. Belə eksponatlarımızın olması bizim Azərbaycanımızın gözəl mədəniyyətindən xəbər verir və biz sevinirik ki, belə mədəniyyətin nümunələrimiz vardır. Muzeydəki eksponatlarla tanış olan məktəblilərə ölkənin məşhur muzeylərinin əks olunduğu video slayd nümayiş olunub. Tarixə, vətənə olan sevgilərini şagirdlər söylədikləri şeir parçaları və mahnılarda ifadə ediblər. İlbəil daha da zənginləşdirilən muzeyə gələn ziyarətçilər hər dəfə yenilənmiş maraqlı eksponatlarla tanış ola bilirlər. Həm həvəskar arxeologlar, həm digər şəxslər, muzey həvəsi olan şəxslər tapdığı əşyanı, evində saxladığı qiymətli əşyanı muzeyə gətirib hədiyyə kimi təhvil verirlər. Lənkəran Tarix Diyarşünaslıq Muzeyində rayonun qədim tarixini, mədəniyyətini, milli mənəvi dəyərlərini və bugününü əks etdirən ibtidai dövr, qızlağac və hirkən qoruğu, Lənkəran toponimləri, xanlıqlar, elm və təhsil, arxeologiya və mədəniyyət bölmələri fəaliyyət göstərir. Burada bir-birindən maraqlı olan eksponatların sayı 6500-dən çoxdur. Əfsun Ələsgərli, Vüsal Yaqubov, Lənkəran.